Birinci variantə baxırıq. Birdə nədir? Bəxtiyar Vahabzadə is my favorite writer. Mən demişəm ki, sizə dəfələrlə uşaqlar. Deməli, nə edirik? Birincisi, yəni, cümlənin mütləqi bir qaydanı bilmək lazımdır. İkincisi, həmişəki kimi tərcüməni. Deməli, burada bizə nə deyir? Bəxtiyar Vahabzadə mənim sevimli yazıçımdır. Deməli, uşaqlar, burada nə var? Yazıçıdır. Deməli, apostrof S, deməli, birinci variantda nədir? Dırdır, durdur. Deməli, birinci variant səhv olduğu üçün biz birinci variantları çıxırıq. Yəni, göndərdik. İkiyə baxırıq. My granny's garden is very beautiful. Mən sizə növbəti izahlarda da demişdim ki, əgər cümlədə bir dənə is artıq varsa, böyük ehtimal ki, digəri yiyəlik hal ola bilər. Bunun üçün də baxırıq. Mənim nənəmin bağı çox gözəldir. Deməli, burada yiyəlik haldır. Deməli, ikinci variant doğrudur. Və deməli, bizim bir variantımız 2 ilə başlayacaq. Çox təəssüf ki, B, C, Y, hər üçü də 2 ilə başlayır. Üçüncüyə baxaq. Today's weather isn't so good. Mən keçən dərslərimizə də qeyd eləmişdim ki, bugün, sabah, dünən olan sözlər heç vaxtı S-i özlə birləşdirməzlər. Bunun üçün də üçüncü variant səhvdir. Və biz üçüncü variantı da çıxdıq. Qaldı 2, 4, 2, 5. Dördüncü varianta baxaq. My friend's father is a doctor. Burada hər ikisində də apostrof S var. Bu sizi çaşdırmasın. Cümlənin tərcüməsinə diqqət edək. Mənim dostumun atası həkimdir. Deməli, qaydamız belədir ki, apostrof S-dən sonra E artiklı olmayacaqdır. Yəni, E artiklı varsa, bu artıq yiyəlik hal deyil. Deməli, bizdə burada yiyəlik uşaqlar fazə olan tərəfdə deyil, my friends olan tərəfdədir. Mənim dostumun atası həkimdir. Bunun üçün də neynədik biz? Deməli, birinci variantları çıxmışdıq, üçləri çıxmışdıq, iki doğruydu, deməli, üç səhv idi, my friends. Aha, dörd deməli, düzdür. İndi baxırıq 5-ə. My sister going to become a doctor. My sister. Baxın, burada bir qayda var. To be going to. Bunu artıq 5-ci siniflər məktəbdə də keçiblər qayda olaraq. Oy, bilmirəm, 5-cilər keçiblərmi, yoxsa yox. To be going to. Niyyətində olmaq deməkdir. Əslində, ola bilər, yanlış xatırlamırsa 6-cı sinifdə də ola bilər. Amma yəni, bu niyyətində olmaq deməkdir. Is going to become a doctor. Mənim bacım həkim olmaq niyyətindədir. Yəni, fikir var ki, həkim olsun. Burada apostrof is, isindir. Yəni, belə bir məsələ əgər orta məktəbdə də davam edici zaman keçirsə, təbii bu davam edici zaman deyil. Amma yenə də, deməli, apostrof s-dən sonra hərəkət bildirən söz varsa, ing-li, bu deməkdir ki, bu yiyəlik hal deyil. Bunun üçün də 5 səhvdir və bizim doğru variantımız B variantıdır. Növbəti testə baxaq. 26-da bizə nə deyir? Choose sentences with a noun in the possessive case. Yəli halda olan yenə də cümləni seçirik. Birinciyə baxırıq. This book's mine. Yenə də tərcümə eləyir həmişəki kimi. Deyir ki, bu kitab mənimkidir. Deməli, burada nə var uşaqlar? Dır. Deməli, birlər bizim variantımız deyil. Baxın, 3 variantı çıxdıq artıq. Bir qaydanı bilməli. Deməli, 1 getdi, 2, D variantı. Nə oldu buna? OK. 1, bu, bir də bu. İndi baxırıq 2-yə. My aunt, husband and engineer. İkinci tərəfə baxırıq husband sözündə. Burada husbanddan sonra artikl var. Deməli, buradakı hissə yiyəlik deyil. Amma burada 2 apostrofesi var. Baxırıq, tərcüməyə baxaq. Mənim xalamın yoldaşı, yəni əri, mühəndisdir. Demək ki, ikinci husband olan izdir. Digər tərəf isə mənim xalamın. Deməli, yiyəlik buradan mənim xalama düşüb. Bunun üçün də variantımız 2-dir. 2 doğrudur. İndi 3-ə baxırıq. Anna's teeth are very white. Deməli, cümlədə artıq xəbərimiz var, yəni are var burada. Bunun üçün də buradakinin yiyəli hal olmaq ehtimalı var. Tərcüməyə baxaq. Anarın dişləri çox bəyazdır, yəni ağdır. Deməli, bura yiyəlik var.
Dördə baxaq görək. Deməli biz bildik ki, bizim variantımız C, Y variantıdır. Baxaq görək, dörddə problem nədir? D Veysəlov. Biz demişik ki, soyad varsa, əgər uşaqlar baxın, burada diqqət yetirin. Soyad varsa, deməli burada Z artiklı işləndi. Daha doğrusu Z artiklı varsa soyadın qarşısında, demək ki, nə olmalıdır? S-i burada birləşməli olmalıdır. Birləşik olmalıdır. Bunun üçün də 4-cü variant səhvdir. Keçək 27-ci testə. 27-ci testə baxaq. 27-də bizə nə deyir? Choose the correct possessive case. Yenə də düzgün yəli halı seçirik. Birinciyə baxırıq. The sounds like. Deməli, biz demişdik ki, ümumiyyətlə, cansız isimlər vardır ki, onlar cansız isimlər vardır ki, onların yiyəliyi ofla düzəlir. Amma dünyada vahidlik bildirən günəşdir, dünyadır, yer kürəsidir filan. Bunlar həmişə apostrof s-lə, yəni apostrof s-lə düzəlirlər. Bu zaman isə dediyimiz kimi, yəni bunlar dünyada vahidlik bildirdiyi üçün cəmlənmirlər. Günəşlər, aylar deyə bilmərik. Bunun üçün də apostrof s olmalıdır. Yəni bu baxımdan birinci variant səhvdir. Deməli, birinci variant səhv olduğu üçün biz nə edirik uşaqlar? Birləri burdan çıxardırıq. Okay. Deməli, birləri çıxartdığımız üçün bizdə artıq 2 variant qalır. İndi baxırıq 2-yə. At the baker's, çörəkxanada, yəni çörəkçidə. Aha, 2-ni saxlayırıq. Baxırıq digərlərinə. My mother's meals. 3-ə baxaq uşaqlar. Mənim analarımın yeməkləri. Hər bir insanın bir anası olur. Mənim analarımın yeməkləri bu yanlış variantdır. Buna görə də bizim variantımızın içində uşaqlar 3 də yoxdur. Deməli, bizə nə qaldı? 2-5. 2-5-də. Deməli, at the baker, biz qeyd eləmişdik ki, çörəkçidə, qəssabxanada və s. olan sözlərdə heç vaxtı s-i özü birləşdirməz. Həmişə təkdə olur və apostrof s-dən işlənir. 5-cidə isə the color of the pen, qələmin rəngi. Biz demişdik ki, cansız isimlərin yiyəlik halı hər ikisi tərəf cansız olduğu üçün nə ilə düzəlir? Ofla. Təbii ki, canlılar da bəzən ofla düzəlir. Amma yəni sizin hal-hazırda keçdiyiniz qaydalarda yəni bunlar yoxdur. Onun üçün də rahat ola bilərsiniz. 2-5 doğru variantımızdır. Davam eləyək. 28-də choose the correct sentence with a noun in the possessive case. Yenə də eyni qaydada. Burada hamısında bizə yiyəli hallar soruşur. Deməli, birinciyə baxırıq. Alice and Turan's father is a tailor. Baxırıq burada. Baxın uşaqlar burada. Alice-nin və Turan'ın hər ikisinin də nəyi var burada? Apostrof s-ləri var. Deməli, bunlar ayrı-ayrı şəxslərdir. Ayrı-ayrı şəxslər olduğu halda onların ataları da ayrı olmalıdır. Bunun üçün də burada bir dənə ata yox, atalar olmalıdır. Bunun üçün də bu variantımız səhvdir. B-yə baxıq. Baxaq. His father's car of the color is grey. Cümlə demək istəyir ki, cümlədə mənim onun atasının maşını rəngi bozdur. Amma burada yanlışları var. His father's car is grey olmalıdır. Bu düzgün olardır. Yəni, bu cümlə qarışıqdır, onun üçün də bu da səhvdir. C variantdan baxırıq, the children's trousers are new. Baxırıq, children cəmdədir, apostrof s qəbul eləməlidir, çünki bizim işi kökündən dəyişən isimlərin təki də cəmi də həmişə apostrof s-lə düzəlir. Trousers şalvar cəmdə olduğu üçün daim cəmdə olan isimdir. Təbii ki, xəbəri də R-la olmalıdır. Baxaq görək, D-də problem nədir? The brown's car is red. Brownların maşını qırmızıdır. So, baxırıq bura. Brown deməli nədir? Soyad. Qarşısında Z artiklı var. Deməli, S-i nə olmalıydı uşaqlar? Deməli, S-i birləşməli idi. Bunun üçün də D variantı səhvdir. 28-ə baxaq. The woman's scissors are on the table. Deməli, qadının eynəyi stolun üstündədir. Baxırıq. The woman kökündən dəyişən isimlərdəndir. Biz dedik ki, kökündən dəyişənlər nə edirlər? Təki cəmi də apostrof s-lə düzələr. Ona görə də bu variantımız səhvdir və bizə qaldı C variantı. Bəzən uşaqlar deyir ki, müəllimə, siz izah eləyəndə testləri tapmaq asan olur. Əsla elə deyil. Mən izah eləyəndə şagirdlər üçün niyə üçün asan gəlir? Çünki mən sizə, yəni öz şagirdlərimə də, sizə də başa saldığım kimi testi o formada eləyirik.
Onun üçün də qaydanı bilmək lazımdır, tərcüməni bilmək lazımdır. İnanın ki, onda sizin üçün də test asan gələcək. 29-cu suala baxaq. Yenə də yiyəlik halı seçirik. Birinciyə baxırıq uşaqlar. Deməli, neynədir? Baxın burada. Z artiklı var. Səmədov deməli, neynəməlidir? Baxın, çox asad. S-i birləşdirməlidir. Birləşdirməyib. Deməli, birlər nə oldu? Getdi. The child's bed. İkiyə baxırıq. Uşaq nədir? Child nədir? Uşaq, eləmi? Deməli, biz dedik ki, child, children olur cəmdə. Bunun üçün də neynəməlidir? Yiyəlik olanda apostrof S-i deməli, isim apostrof S-lə düzəlməlidir. Çünki dedi, yaxı, kökündən dəyişən isimlər təkdə də, cəmdə də apostrof S qəbul edir. Bunun üçün də deməli, bizdə bir səhv idi. Birər getdi, bir getdi. İki də səhvdir, bunun üçün də iki də getdi. Baxırıq üçə. 7 minutes walk. 7 dəqiqəli gəzinti. Baxın, uşaqlar, 7 burada nədir? Rəqəmdir, miqdar sayıdır. Deməli, əgər biz Azərbaycan dilində deyəndə, həmişə bilirsiniz də, isimlərin cəmini istifadə edəndə, qarşısında rəqəm qoysaq belə, ismi təkdə istifadə edir. Məsələn, 7 dəqiqə. Amma ingilis dilində elə deyil. Əgər ismin qarşısında miqdar sayı varsa, 7, o zaman ondan sonraki isimdə mütləq və mütləq cəm olmalıdır. Yəni, 7 varsa, minute S-i özü qəbul eləməlidir. Bunun üçün də 3 də səhvdir uşaqlar. Deməli, bizə nə qaldı? C variantı. Baxaq. Baku's beauty, Bakının gözəlliyi. Bir də the police car, polisin maşını. Yəni, polis maşınları, belə deyək. Polislərin maşınları. Çünki polis bilirik, toplu isimdir, daim cəmdədir. Onun üçün də S qəbul etməz. Apostrof S-ni işlənməyə doğru.